Tikinti obyektlərində daxili elektrik qurğuları və xətlərinin qurulması yalnız naqillərin birləşdirilməsi ilə məhdudlaşmayan, xüsusi bilik, təcrübə və normativ tələblərə ciddi riayət olunmasını tələb edən mühüm texniki prosesdir. Bu işlərin müəyyən edilmiş standartlara uyğun şəkildə yerinə yetirilməsi həm tikinti obyektinin təhlükəsiz istismarının, həm də orada yaşayan və çalışan şəxslərin həyat və sağlamlığının qorunmasının əsas şərtlərindən biridir. Tikinti obyektlərində daxili elektrik quraşdırılma işlərinin təhlükəsiz və keyfiyyətli icrası üçün bu işlərin müvafiq peşə hazırlığına, texniki bilik və bacarıqlara malik mütəxəssislər tərəfindən həyata keçirilməsi xüsusi əhəmiyyət kəsb edir. Bu yanaşma elektrik qısa qapanmaları, yanğın hadisələri və digər texniki nasazlıqlardan irəli gələn risklərin minimuma endirilməsinə xidmət edir. Təcrübə göstərir ki, daxili elektrik quraşdırılma işlərinin normativ tələbləri nəzərə alınmadan kifayət qədər ixtisas və peşə hazırlığı olmayan şəxslər tərəfindən aparılması sonradan ciddi təhlükəsizlik problemlərinə səbəb ola bilər. Özüm edərəm və ya daha az xərc tələb edir kimi yanaşmalar ilkin mərhələdə qənaətli görünsə də, sonradan əlavə maliyyə itkisinə, avadanlıqların sıradan çıxmasına, hətta insan həyatı üçün təhlükə yaradan hallara gətirib çıxara bilər. Bu səbəbdən tikinti obyektlərində elektrik quraşdırılma işlərinin icrası zamanı sahə üzrə peşəkar təcrübəyə malik, normativ texniki sənədlərin tələblərinə uyğun fəaliyyət göstərən mütəxəssislərin və ixtisaslaşmış icraçıların cəlb edilməsi tövsiyə olunur. Elektrik quraşdırma işlərində yol verilən hər bir uyğunsuzluq gələcəkdə ciddi təhlükə mənbəyinə çevrilə bilər. Təhlükəsiz və dayanıqlı elektrik təsərrüfatı isə düzgün layihələndirmə, keyfiyyətli material seçimi və peşəkar icra ilə təmin olunur.